İnsanlar təbiətdəki canlıların həyata keçirdiyi bir çox prosesləri ancaq təcrübə, müşahidə ya da tədqiqatlar yolu ilə öyrənirlər. Bunu nümunələrlə görə bilərik. Suyun altında yaşayan su zambaqlarının günəş ışığına çataraq fotosintez etmək üçün necə bir sistemə ehtiyacı olduqlarını ancaq bu bitkilərin böyüməsini müşahidə etmək və ümumi quruluşlarını tədqiq etməklə öyrənmək olar. Müdafiə mexanizmi kimi bədənində iki fərqli partlayıcı kimyəvi maddə daşıyan bombardman böcəyi necə olur ki, özü zərər görmür? Sualına da yalnız tədqiqat aparmaqla cavab tapmaq olar. Zülmət qaranlıqda yaşayan bir yarasanın ovunu heç bir çətinlik çəkmədən ilk həmlədə necə tutduğu, hansı sistemdən istifadə edərək bunu bacardığı da yenə müşahidə və tədqiqatlara əsaslanaraq cavablandırıla bilər. Hər canlının çoxalması, qidalanması, sığınacaq tapması və qorunması kimi bir çox mövzuda minlərlə nümunə vermək olar. Ancaq burada üzərində düşünməli ortaq bir cəhət var. İnsanların tədqiqat apararaq əldə etdikləri biliklərə əsaslanan bütün bu prosesləri bu canlılar mövcud olduqları gündən bəri milyonlarla ildir, üstəlik qüsursuz şəkildə həyata keçirirlər. Var olduqları ilk gündən bəri milyonlarca yıldır, üstəlik də kusursuz bir şəkildə yapmaqdadırlar. İşte bu noktada məhz burada ağılla düşünən insanda bəzi suallar doğur. Çeşitli sorular gelir. Canlıların bənzərsiz müxtəlifliyinin mənbəyi nədir? Ağıl və şuurun dəlili olan bütün bu sistemlər necə meydana gəlir? Nasıl ortaya çıkmıştır? Bu şuur heyvan və bitkilərə aiddir mi? Əlbəttə, bir-biri ilə əlaqədar olan mexanizmləri canlıların özü meydana gətirmir. Bu canlıların kendileri deyildir. Qərar verən və bu qərarı tətbiq edənlər də canlılar deyil. Hər detalında üstün bilik ehtiva edən canlılardakı yaradılış təsadüflərlə açıqlana bilməz. Çünki bu qüsursuz sistemlərin öz-özünə meydana gəlməsi əsla mümkün deyil. Yeryüzündəki bütün canlıların ehtiyaclarına uyğun xüsusiyyətlər verən, onlara nə etməli olduqlarını ilham edən, bir sözlə, onları var edən sonsuz ağıl və elm sahibi bir yaradan var. Saysız hesabsız dəlillərini gördüyümüz bu bənzərsiz ağlın və sonsuz elmin sahibi bütün aləmlərin Rəbbi olan Allahdır. Allah bir ayədə belə buyurur. Heç yaradan da yarada bilməyən kimi ola bilərmi? Düşünüb ibrət götürməyəcəksinizmi? Bu filmdə Allahın göylərdə və yerdə yarattığı milyonlarla dəlildən bir neçəsini görəcəksiniz.